Evet dostlar, bir vacib, daha doğrusu bir neçə vacib xəbər var, amma onu mən əsas zəlzələ ilə bağlı bir mütəxəssisin açıqlaması var Azərbaycanla bağlı. Demək onu sizin diqqətinizə çatdırım. Ondan sonra və bir nəfərdən də açıqlama var. Yerin titrəməsi zülmə, zinaya cavabdır. Zəlzələdə ölən bu insanlar şəhiddir. İlahiyatçıdan açıqlama var. Görək hansı ilahiyatçıdır, onu da sizin diqqətinizə çatdıracağım. Çox xahiş edirəm dostlar, suallarınızı yazın. Cavab verə biləcəyim suallara cavab verirəm. Cavab verə bilmədiyim suallara da deyəcəm ki, cavab verə bilmirəm. Belə, əziz dostlar, dəyərli izləyicilər, indi görək zəlzələ ilə bağlı. Bakıda 6-9 ballıq zəlzələ ola biləcək ərazilər hansılardır? Yasamal, Bayıl və hansılar? Davam edirəm. Son zamanlar bir sıra ölkələrdə olduğu kimi Azərbaycanda da müxtəlif maqnitudalı zəlzələlərin sayı artıb, yeraltı təkanların gücü yüksək həddə çatmasa da müxtəlif regionların sakinləri kiçik təkanları hiss ediblər. Bundan əlavə internetdə vətəndaşların qorxuları üzərində spekulyasiyalar aparılır. Ölkədə dağıdıcı zəlzələlərin baş vermə ehtimali ilə bağlı şayələr yayılır. Bununla əlaqədar olaraq Geologiya və Geofizika İnstitutunun Seismologiya və Seismik Təhlükə Şöbəsinin Struktur Bölməsinin müdiri Qulam Babayev Azərbaycanda güclü zəlzələnin baş vermə ehtimalı aktiv zonalar və s. mövzularla bağlı danışıb. Azərbaycanda son vaxtlar müşahidə olunan seismik aktivliyi səbəbi nədir? Maraqlı sualdır, dostlar, maraqlı sualdır. Bu, media az saytı bunu yayımlayıbdır. Əziz dostlar, istinadımız yerində olmalıdır, çünki istinad bir mədəniyyətdir. Azərbaycanda son vaxtlar müşahidə olunan seismik aktivliyin səbəbi nədir sualına cavab verir. Ölkəmiz seismik aktiv regionda, Ərəbistanda Avrasiya plitələrinin toqquşması zonasında yerləşir. Hazırda biz seismik hadisələrin aktiv dövrü, elmi dillə desək, seismotektonik dövrlik intervalındayıq. Ona görə də ümumilikdə bütün region indi aktivləşmə dövründədir və buna uyğun olaraq biz bütün regionda, o cümlədən Azərbaycanda seismik aktivliyi müşahidə edirik. Bakı şəhərinin seismik cəhətdən ən təhlükəli zonaları hansıdır sualına isə cavab verir mütəxəssis. Geologiya və Geofizika İnstitutunun Seismologiya və Seismik Təhlükə Şöbəsində digər alimlərlə birlikdə Abşeron Yarımadasının və Bakı şəhərinin seismik təhlükəsinin qiymətləndirilməsi aparılıb. Dərhal qeyd edim ki, Yarımada və Azərbaycan paytaxtı Xəzər ocaqlarından, şimaldan, dənizin mərkəzindən keçərək cənuba, eləcə də şəhər və Abşeron üçün potensial təhlükə olan Şamaxı, İsmaili seismik aktiv mənbələrindən seismik təhlükəyə məruz qalır. Yəni, Bakı, Xəzər ocaqlarından, Azərbaycanın paytaxtı Bakı, şimaldan, dənizin mərkəzindən keçərək, cənuba, eləcə də şəhər və Abşeron üçün potensial təhlükə olan Şamaxı, İsmaili seismik aktiv mənbələrindən seismik təhlükəyə məruz qalır. Qiymətləndirmə həm empirik üsullarla müşahidə və eksperiment nəticəsində əldə edilən məlumatlar, həm də ölçmə vasitələrinin kömək ilə müxtəlif beynəlxalq metodlardan istifadə etməklə aparılıb. Qeyd edim ki, Bakıda təhlükəli nöqtələr var, onların arasında 6-9 ballıq zonalar var. Bakıda təhlükəli nöqtələr var, onların arasında 6-9 ballıq zonalar var. Bunlar Yasamal rayonunun bəzi hissələri,
O cümlədən metronun Elmlər Akademiyası stansiyasının ərazisi, eləcə də sahil zolağının əksər hissəsi, o cümlədən Bayıl qəsəbəsidir. Davam edirəm əziz izləyicilər, dəyərli tamaşaçılar. Mən özüm də indi sizlə danışıram. Yasamalla Elmlər Akademiyasının düz ortasında, əziz dostlar. Yəni, mənim ofis, bu bina ki yoxdur, oturduğumuz bina. Elə bu da yaxınlı bura. Yəni, qorxmağa ehtiyac yoxdur. Mən bunları deyirəm ki, mariflənmək üçün. İnşallah zəlzələ olmaz. Buradan Allah təala o zəlzələni göndərər ermənilər tərəfə. Neyini, əlimizdən bu gəlir. Bəs ölkəmizin hansı regionları bu baxımdan təhlükəlidir? Daha təhlükəlidir. Dostlar, diqqətlə qulaq asın. Əyalatlara aiddir. Azərbaycanda bir sıra seismik aktiv zonalar var. Şamaxı, İsmaillı, Quba, Şabran, Talış zonası və Naxçıvan. Kür çökəşli ən az təhlükəli zonadır. Lakin onunla Böyük Qafqazın Azərbaycan hissəsi arasında olan sərhəddə kiçik aktivlik var. Zaqatala, Qax, Oğuz, Şəkinin də daxil olduğu zolağın seismik ocaqları var. Bundan başqa Kiçik Qafqaz, Gəncə və Qarabağ seismik aktiv zonalardır. Şuşa zonasından Hadrutdakı ocağa gəlincə, təbii ki, 30 illik işğal zamanı bu ərazi alimlərimiz tərəfindən öyrənilməyib. Amma indi Qarabağ seismologlarının təqiqat obyektinə çevriləcək və burada təbii fəlakətlərin risklərinin qiymətləndirilməsi işi bərpa olunacaq. Yekun olaraq deyə bilərəm ki, ölkənin ən seismik aktiv zonaları Şamaxı, İsmaillı, Zaqatala, Şəki və Oğuzdur. Bunu, əziz dostlar, dəyərli izləyicilər deyir. Geologiya və Geofizika İnstitutunun Seismoloji və Seismik Təhlükə Şöbəsinin Struktur Bölməsinin müdürü Qulam Babayev və mənbə Media Az. Və dostlar, bir maraqlı da xəbər var zəlzələ ilə bağlı. Zəlzələdə ölənlər şəhid adı alır. Belə bir açıqlama dünən rastlaşdı mənə. Görək, bu şəxs kimdir? Maraqlı bir açıqlama var, dostlar. Yerin titrəməsi nə ilə əlaqədərdir, dostlar? Və dostlar, tamaşaçılar yazır, demək, Laçındakı vəziyyətlə bağlı. Təxribat yaradırlar. Mən qaydacam birazdan bu mövzuya. Artıq tırlar geriyə qayıdır. Fransanın göndərdikləri. Azərbaycan bir diplomatik şapalaq vurdu Fransaya. Dostlar, davam edirəm. Əziz izləyicilər, kanalda olanlar verilişi bəyənin, paylaşın. Və çox maraqlı bir ilahiyyatçının açıqlaması var. O açıqlamanı da sindikasiyə çatdırın. Doğrusu mənə qəribə gəldi. Yerin titrəməsi zülmə, zinaya cavabdır. Zəlzələdə ölən bu insanlar şəhiddir. İlahiyyatçıların açıqlama. Görək kimlərdir o şəhid? Artıq hər gün zəlzələ xəbərlərini alırıq. Silkələnmələrin vaxtına diqqət yetirsək, onların əsasən gecə saatlarında baş verdiyi müşahidə olunur. Bəs zəlzələnin gecə baş verməsi dini baxımından necə izah olunur? Bu bir mesajdırmı? Mövzu ilə bağlı ilahiyyatçı Ağa Hacı Bəyli publika az açıqlamasında bildirib ki, İslami qaynaqlarda zəlzələ ilə bağlı xeyli hədislər var. Onun sözlərinə görə həm Quran-ı Kərimin ayələrində, həm də Peyğəmbərin hədislərində zəlzələ ilə bağlı müxtəlif hədisləri görə bilərik. Quran-ı Kərimdə zəlzələ surəsi var. O surə əslində qiyaməti xatırladır. Yer kürəsinin silkələnməsi, üzərindəki nəhəng dağlarının parçalanması eyni ilə qiyamət günündə bu halların baş verəcəyini bildirir. Hazırda dünyada bütün sərvətlər üzərində savaşlar, müharibələr gedir. Hansı ki, o sərvətlərə görə insanlar
bir-birini parçalayır. Lakin elə gün gələcək ki, yer altında olan sərvətləri üzə çıxaracaq. Amma insanlar qorxularından dolayı sərvətlərə yaxın belə düşə bilməyəcəklər. Peyğəmbər salavatlarının bir hədisində buyurur ki, Allah bizdən öncəki bir qrup günahkar şəxsləri, millətləri zəlzələ ilə cəzalandırardı. Bu zaman sahabə deyir ki, ya Peyğəmbər, o insanların içində məsum, günahsız insanlar da var. Yəni bir cəmiyyət içində hamı günahkar olmur axı. O zaman belə cavab gəlir ki, zülmün, zinanın artdığı bir cəmiyyətdə zəlzələlər daha çox olar. İlahiyyatçı başqa bir hədisdən də vurğulayıb ki, qiyamət göstəricilərindən biri də dünyanın dörd bir tərəfində zəlzələlərin çox olmasıdır. Yəni bu səbkidə çoxlu hədislər var. Son 100 ildə olan araşdırmalarda gecələr zəlzələlərin daha çox olduğu göstərir. Lakin hələ də tam dəqiq elmi həllini tapmayıb. Yer kürəsi günəşin övladlarından biri sayılır. Həm cazibə, həm də dəf etmə qüvvələr gecələr daha çox azalıb çoxalır. Gecələr yerin altındakı fay xəttlərində çatlamalar daha çox olur. Dinimizə görə mömin və təmiz insanlar zəlzələ zamanı ölürsə, onlar şəhid sayılır. Bir tərəfdən də yaşlı insanlar üçün də gözəl bir ölüm kimi səciyyələndirilir. Ağır betonların altında qalan ölüm qorxulu kimi görünsə də, bu bir fəlakət deyil, Allaha qovuşmaqdır. Valla, mən son abzası başa düşmədim. Yəni, insan beton altında qalır, Allaha qovuşmaq. Niyə? Ölüm axı, Allah insana elə ölüm çox maraqlı bir açıqlamadır. Və dinimizə görə mömin və təmiz insanlar zəlzələ zamanı ölürsə, onlar şəhid sayılır. Bunu ilahiyyatçı deyir, əziz dostlar. Fikirlərinizi yaza bilərsiniz. Ağa Hacı Bəyli, ilahiyyatçı, alim. Betonun altında qalmaq xoşbəxtlikdir, hörmətli ilahiyyatçı. Əziz izləyicilər, dəyərli tamaşaçılar, kanalda olanlar verilişi bəyənin paylaşın. Kanala da abunə olmağı unutmayın. Görək, hörmətli izləyicilər nə yazır. Dostlar, Ərəstü Məmişov, salam Aqil bəy, necə sizin salam, hörmətli Ərəstü Məmişov, təşəkkürlər. Alim Məmmədov, çox mərtəbəli evlər almayın, zəlzələyə dözmürlər. Rafiz Kərimov, qardaş çox düzdürsən, 2 il yarım keçib müharibədən erməni bizə meydan oxuyur, hansı ki yalvarırdılar, müharibə olmasın. Təbib Aynalı yazıb, general yalnız Pola Təşimov gəldi, onu da bugün cinayətlərdə adları çəkilənlər aradan götürürlər, inşallah özləri rüsvay olarlar, həbsə gedərlər. Dostlar, yazın, suallarınızı yazın, mən cavablandıracam. Və dostlar, bu Fransa, bilirsiniz, Laçın yolu ilə Xankəndinə göndərmək istədiyi tırlar üzərində. Həm də bura baxın, Arçaq yazıblar da bunlar. Fransanın gör, həyatsızlığına bax, tərbiyəsizliyinə bax. Güya gəlir münaqişəni həll etməyə. Paşinyan Qarabağı Azərbaycan ərazi bütövlüyü kimi tanıyır. Xankəndini Azərbaycan ərazi bütövlüyü kimi tanıyır. Amma bunlar artsaq yazıb. Demək, tırlar artıq gör istiqamətlə doğru geri qayıdıblar və ərazini tərk ediblər. Dostlar, mer gəlmişdi. Fransanın meri, Parisin meri Fransa rəhbərliyi göndəriblər. Təsəvvür edin ki, bunlar, mən bundan əvvəlki xəbərdə dedim, geri qaytarıblar. Azərbaycan geri qaytardı onları. Bir də ki, dostlar, Laçın yoluna tır göndərən Fransaya Rusiyadan da sərt mesajlar var. Demək, biz dəfələrlə demişik ki, Rusiyanın Azərbaycan və Ermənistan arasında münasibətləri normallaşdırma səylərinə zidd olmaya və təkrarlanmayan istənilən təşəbbüsü alqışlayırıq. Lakin biz Fransanın bu istiqamətdəki fəaliyyətində yaxşı bilirik. Belə vasitəçiliklə ilk növbədə hər iki tərəfin həm Azərbaycanın, həm də Ermənistanın mövqeyi nəzərə almalıdır. Bu istənilən vasitəçiliyin alfa və omegasıdır.
Bu arada Rusya Asif Nermanlı yazıb ki, Rusya Xarici İşlər Nazirinin rəsmi nümayəndəsi Maria Zaharova Fransanın Bakı və İrəvan arasında vasitəçi hissəyinə münasibət bildirərkən deyib. Rəsmi Moskva bununla Fransaya vasitəçi təşəbbüsünün Ermənistanın xeyrinə olduğunu və nəticə əldə edə bilmədiyini açıq şəkildə bildirib. Zaharova Laçın yolu ətrafındakı vəziyyətdə şərh edib. Bildirib ki, Laçın yolunda yaranmış vəziyyət Ermənistanın Qarabağ Azərbaycan arası kimi tanınmasının nəticəsidir və bununla bütün məsuliyyətin Ermənistanın üzərinə düşdüyünə işarə edib. Dostlar, baxın, Zaharova Laçın yolu ətrafındakı vəziyyətdə şərh edib, bildirir ki, Laçın yolunda yaranmış vəziyyət Ermənistanın Qarabağı Azərbaycan ərazisi kimi tanımasının nəticəsidir və bununla bütün məsuliyyətin Ermənistan üzərinə düşdüyünə işarə edir. Bu da bir güllə ilə iki dovşan vurur. Dostlar, həm Fransa yatır, həm Ermənistana. Yəni, Rusiyada köklənib Paşinyanı hakimiyyətdən devirməyə, öz adamını gətirib qoymağa, hamı öz marağına oynayır dostlar.